Hər vaxtınız xeyir Rəqəm Baş kanalının izləyiciləri. Əzəsanov metrosunun yanından salamlayırıq sizi. Xətay rayonunda metronun yanında 16 mərtəbəli yeni tikili binanın 4-cü mərtəbəsində qanuni çotaqlı, geniş və öz dövrünün yaxşı təmirli bir mənzilini təqdim edəcəyik sizə. İlk öncə mənzilin qonaq otağından başladıq. Mənzil bütün əşyalı şəkildə təklif edilir. Sonunda vurulacağım qiymətə gördüyünüz bahalı əşyalar da daxildir. Mənzil təxminən 7-8 il öncə təmir edilib, lakin yaşayış olmayıb mənzildə. İtalya istehsalı divar şahızlarından istifadə edilib, sadəcə döşəməsi taxtadır, qalan hər yer bahalı təmirdir, hətta yataq otaqlarında daxma tavanlardan da istifadə edilib, oranı da göstərəcəm sizə. Super ideal proyekti var, bütün otaqları geniş və birinci şıqla şıqlanan bir mənzildir. Bunu otağın ölçüsünü görürsünüz, 140-150 kvadratlıq ölçülü mənzillərin ölçüsündədir, bunu otağı ölçüsündədir. Ümumi 126 kvadrat ölçüsü var mənzilin, sənədi çıxarışdır, yəni kutsa. Bir daha qeyd edirəm, Həzəsinov metrosunun yanında 16 mərtəbəli yeni tikilinin 4-cü mərtəbəsində yerləşir. Və qonaq otağından çıxırıq, daxil oluruq koridora, birbaşa buradan keçid edəcəm mənzilin mətbəxinə. Mətbəx də qonaq otağından genişliyində heç qala qalmış. Gördüyünüz kimi bir geniş balkonu var mənzilin. Bu balkona da mətbəxdən daxil ola bilirik, oranı da göstərəcəm sizə. Əla mətbəx mebeli yığılıb, evdə əlavə təmir işlərinə ehtiyac yoxdur. Polu bəyənməyən, döşəməni bəyənməyən müştərilər döşəməyə əl gəzdirə və yaxud üzərindən laminat yerləşdirə bilər. Otaq qapıları vaxt ilə tanınan Avropa qapılarından alınmış qapılardır, keyfiyyətli qapılardır. Divar kağızları bir daha qeyd edirəm, bahalı divar kağızlardır. Evdə əlavə təmir işinə ehtiyac yoxdur, hər şey ideal vəziyyətdədir, sadəcə döşəməni problem edənlər onu da rahatlıqla həll etmək olar. Və daxil oluruq mənzilin balkonuna. Balkondan binanın həyət yan sahəsinə baxışımız var. Gün düşən mənzildir. Sağ tərəfdə saxlantı yeri, həm də kombi orada yerləşdirilib. Üzəri bağlanıb plastik dəstlə. Geniş balkonu var gördüyünüz kimi. Tam olaraq abadlaşdırılıb balkonda. Kafel metlə vurulub. Və bir daha qeyd edirəm. Mənzil gördüyünüz bütün əşyalarla birlikdə sadəcə şəxsi əşyalar çıxacaq mənzildən. Birlikdə təklif edilir. Ümumi start olaraq təklif edilən qiymət 180 min manatdır əşyalı şəkildə. Əşyalardan isə hansılarısa istəməyən müştərilər ola bilər. Bu barədə də danışıqlar aparıla bilər ev sahibi ilə. Belə ümumi əşyalı qiymət 180 mindir. Bir daha qeyd edirəm. Əsas yataq otağından daxil oluruq. Hər iki yataq otağı genişdir. Əsas və ya ikinci yataq otağı kimi biz ayırt edə bilmədik. Özünüz yenə də baxın. Müştəri zövqündən asılı şeydir, birini əsas yataq otağı, digərini isə uşaq yataq otağı kimi istifadə edə bilərsiniz. Və burada koridorda sağ tərəfdə, sağ küncdə gördüyünüz giriş qapısıdır, solunda isə əlavə kladovka dediyimiz əlavə saxlantı yeridir. Mənzilin sanuzelini də göstərək sizə, bir geniş sanuzeli var, bir sanuzel var cəmi mənzildə. O da bu gördüyünüz sanuzeldir, aksesuarlar bahalı, hər şey tam olaraq quraşdırılmış vəziyyətdədir. Son olaraq mənzilin ikinci yataq otağında təqdim edəcəm sizə, bir daha məlumatlarını xatırladım. Həzəslanov metrosunun yanında 16 mərtəbəli yeni tikili binanın 4-cü mərtəbəsində qanuni çotaqlı, çıxarışlı, sənədi çıxarış, yəni kupçu olan qanuni çotaqlı bir mənzil təqdim edirdik bugün sizə. Mənzil ümumi 126 kvadrat ölçüdədir, start olaraq tam əşyalı qiyməti 180 min manatdır. Ətraflı məlumat və mənzilə baxış keçirmək üçün qeyd elədiyimiz nömrələrlə əhmətli filialımızla əlaqə saxlaya bilərsiniz. Qiymətdə indirim nəzərdə tutulur. Bu barədə bir daha qeyd edirəm, ev sahibi ilə rahatlıqla evə baxış keçirdiyiniz zaman danışıqlar apara bilərsiniz. Mənzil haqqında bizdən bu qədər. Biz izlədiyiniz üçün təşəkkür edirik. Arzuladığınız mənzilə sahib olmanız diləyilə, hörmətlə, Rəqəm Baş.